uşaqları görəndə hər bir yaşlı insan yaxud da ki ata, ana, valideyn sevinir. Çünkü uşaqlar bizim sevincimizdir. Uşaqlar bizim həyatımızın mənasıdır. Uşaqlar bizim gələcəyimizdir. Uşaqlar bizim həyatımızı şənləndirən, həyatımızı bəzəyən, həyatımızı gözəlləndirən bizim doğma evlatlarımızdır. Her bir insan için uşaqdan istəkli dünyada bir şey olabilmez. Ben de hayatımda daim uşaqları sevmişəm. Öz balalarımı da sevirəm. Ama sizin hamınız benim balamsınız. Ben sizi